misinchraun sendurdu gitti. Bizi koydu karanlıkta. Allah hiç kime göstermez. Hiç kime. Ümitle gözlüyorsan, gözlüyorsan. Ben özümü oğluma çok bağlı adam olmuşum. İndi de təcrüb edirəm ki, mən nətər bu 9 il yaşamışam. 2009-cu ildə Azərbaycan Dövlət Neft Akademiyasında törədilən terror hadisəsinin qurbanı Savalan Cabbarovun anası Kemalə xanım üçün bu gün də oğlu haqqında danışmaq çətindir. 21 yaşında həyata gözlərini əbədi yuman Savalan orta məktəbi əla qiymətlərlə bitirib. Yüksək balla ali məktəbə qəbul olub. Bakalavr təhsilini başa vurmaq üçün verəcəyi sonuncu imtihanı həyatının sonuncu günü olub. Mən durğuzdu ki, mama, dur qapın bağlı, mən çıxıram. Gözümün qabağından nə getmir o səhnə, nə də özü. Mən durdum, qapını bağlamaq istəyəndə bu düşdü. Bir də görüm, tak-tak, bir də qayıtdı. Mama telefonum qalıb evdə. Kaş ki qalardı. Telefon gəldi, götürdü. Təzəndən getdi. O səs hələ qulağımda. O fason, onun videyi hələ gözümün qabağında. Kemalə xanım bundan sonra telefonuna gələn zənglərdən narahatlığını, taksidə Savalanın yaralandığı ilə bağlı eşitdiyi xəbəri və xəstəxanaya yollanmasını xatırlayır. Bir də qardaşının ona etdiyi telefon zəngini. Gəldim evə çıxdım. Qardaşım zəng elədi. Başı oğlunu bura gətirim, rayona aparım. Deyir, o evə gətir. Yenə də maa çatmır. Sonra qardaşımı gətirdi elə. Bakalavrdan axırıncı imtihan idi. Onun səhərsi gündə magistrdan ikinci imtihan olacaqdı. Qırmızı diplomla qutarırdı. Əslində, hadisə baş verən anda Savalan və yoldaşları auditoriyada imtihan verməyə hazırlaşırdılar. Bir az sonra həyatın növbəti imtihanı ilə üz-üzə qalacaqlarından xəbərsiz. Eyni universitetdə oxuyan bacısı Nərminənin zəngi, eləcə də çöldən gələn səsküyə otaqdan çıxan Savalan və 4 ildir dostluq etdiyi Ayazdan da güllələr yan keçmədi. Qızım zəng eləyib ki, bu çıxıb, bundan o Ayaz, o hansı ki sinif qomoru özdə, o bir çıxıblar. Yaralananda oğlan məhkəmədə danışan oğlan deyirdi ki, biz deyir gördük, gördük deyir, müəllimə bizi buraxmadı ki, biz gedək Savalanı kömək eləyək. İndi bəlkə də müəllimə də qorxub ki, bu uşaqlar da vurar, amma bəlkə də kömək olsa o adamı ilə diri tutmaq olarmış. Bəlkə də, indi bəlkələr çoxdur. Amma qrup yoldaşı qız deyir ki, Savalan götürüləndə sağ idi. Biz deyir, onu danışdırdıq, danışanmadı deyir. Gözündən deyir, yaş belə axdı, amma sağ idi deyir. Savalan Cabbarov terrorçunun qurbanları arasında ən çox güllə yarası alan olub. Dostu Ayazın vurulduğunu görəndə Fərda Qədirovun üstünə cumub, onunla əlbəyaxı olur. Nəticədə ikisi başından, ikisi sinəsindən, üçü ayaqlarından olmaqla güllə yaraları alır. Bu yaralarla xəstəxanaya çatdırılsa da həyatını xilas etmək mümkün olmur. Hər dəfə pul verirdim buna gedəndə. Deyirdim, Savalan yazıram, ha, işləyəndə pulları qaytararsan. Bu da stipendiyalanda, əla çox stipendiya salırsan. 10 manat mənə pul verirdi. Deyirdim, ama sən də bunu yaz. Ki, ondan çıxarsan. Qalsa, yaxşı alim olardı, nəsə ixtiraları olardı. Yoxsa ki, hər şey ürəyində qaldı. Bizim də, özünün də. Tək Cabbarovlar ailəsində yox, 12 ailədə arzular ürəkdə qaldı. 30 aprel 2009-cu il tarixində Azərbaycan Dövlət Neft Akademiyası özünün qanlı tarixini yaşadı. Bu tarix ölən və yaralanan 25 nəfərin adı ilə yadda qaldı və onların adı ilə də anılacaq. Azərbaycan Dövlət Neft Akademiyasının 2-ci tədris binasında cəmiyyətin müxtəlif təbəqələrindən olan şəxslər güllələndi. Adi qatıq satandan tutmuş, elmin yüksək dərəcəsinə çatmış professora qədər. Ağıllarına belə gətirməzdilər ki, onların alın yazıları məhz bu yerdə qanla yazılıb. Sonda özünü də vuran Fərda Qədirovun gülləsinə tuş gələn 12 nəfər həyatını itirdi, 13 nəfər müxtəlif dərəcəli xəsarətlər aldı. Qətlə yetirilənlərdən 7-si tələbə olub. Onları öldürdükdən sonra xilas olmayacağını görən Fərda Qədirov universitetin 5-ci mərtəbəsində özünü də öldürüb. Hadisədən sonra başlanmış cinayət işi ilə təqsirli bilinən 4 nəfər Nadir Əliyev, Ariz Qabulov, Cavidan Əmirov və Nəcəf Süleyman
Qurbanov məhkəmə qarşısına çıxarılıb. Ağır cinayətlərə dair işlər üzrə məhkəmənin hökmü ilə Aris Qablov 11 il müddətinə qalanları ömürlük azadlıqdan məhrum edilib.